Gürcüstanda koronavirusun ölkə daxilində yayılması ilə əlaqədar bir sıra məhdudlaşdırıcı tədbirlər həyata keçirilir. Qalanyus.com saytı xəbər verir ki, hökumət sərnişin qatarlarının hərəkətin dayandırılması barədə qərar qəbul edib. Qərara əsasən qadağa yük daşımalarına şamil olunmayacaq. Şəhərlər arası avtomobil və dəmir yol əlaqələrinin dayandırılması ilə bağlı yeni sərəncam bu gecə saat 12-dən sonra qüvvəyə minəcək. Epidemiyanın ölkə ərazisində sürətlə yayılmasının qarşısını almaq üçün bu cür tədbirlər zəruridir, deyə hökumət rəsmisi İrakli Çikovani bildirib.